Azərbaycanda polislərlə vətəndaşlar arasında növbəti qarşı durma yaşanıb. Baxarazdan kolonisiya daxil olan görüntülərdə bir qrup polisin vətəndaşlarla arasında qarşı durma yaşandığı görünür. Polis əməkdaşları vətəndaşı maşına əyləşdirən zaman ərazi olan insanlar buna müdaxilə edib, nəticədə qarşı durma yaşanıb. Hadisə ilə bağlı Başkəhər Baş Polis İdarəsi mətbuat xidməti məlumat yayıb. Stat, bəzi xəbər saytlarında bir qrup şəxs tərəfindən polis əməkdaşlarının qanun tələblərinə əməl etməyən şəxslərlə bağlı yayılan görüntülər tərəfimizin araşdırılıb. Həmin şəxslər xüsusi karantin rejim qaydalarına əməl etmədən mövcud preventiv tədbirlərin şərtlərinin pozulması ilə müşahidə olunan qanunsuz küçət ticarəti ilə məşğul olublar. Ancaq təəssüf edirik ki, bəzi xəbər saytlarında mahiyyəti ilə uyğun olmayan fakt polisə hücum kimi təqdim olunur. Bununla əlaqədar bildirik ki, burada polisə əməkdaşlarına hər hansı hücum yaxud müqavimət göstərilməsi iddiaları əsasızdır. Belə ki, Uca rayon sakinləri olan və hazırda Xətər rayonunda kirayədə yaşayan Mirqalib və Mircavad Əliyev qardaşları xüsusi karantin rejim qaydalarına əməl edilməsi ilə bağlı nəzər profilaktik tədbirləri həyata keçirən polisə əməkdaşlarının qanun tələblərinə tabi olmayaraq mübahisəli vəziyyət yaradıb. Onların müvafiq icazələrinin olub-olmaması ilə bağlı şəxsiyyətlərini təsdiq edən sənəd tələb edildikdə isə onlar şəxsiyyətlərini müəyyən etmək üçün polis bölməsinə aparılarkən orada olan qardaşların atası polisin fəaliyyətinə maneçilik törətməyə cəhd edib. Belə olduqda polis əməkdaşları həmin şəxsləri 36-cı polis bölməsinə apararaq hər biri barəsində inzibati xətalar məcəlləsinin 454 və 211-ci maddələrlə inzibati tənbih tədbiri görüb. Və şükür.